Hər vaxtınız xeyir olsun xanımlar və cənablar. Hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Bu mükəmməlliklə İctimai Televiziyanın yeni layihəsində başlamaq bir başqa zövqdür. Hər zaman musiqi. Xoş gəlib səfalar gətirdiniz. Layihəmizin adından da göründüyü kimi əsas qəhrəmanımız Əlahəzrət musiqidir. Həmin o musiqi ki, zaman meyarı tanımır. Həmin o musiqi ki, dünənimizdən bugünümüzə məhz onun vasitəsilə salam verəcəyik. Ürəklərdə, beyinlərdə, qəlblərdə olan təzahüründən danışacaq. Onun zamana şahidlik etmək kimi gücünə bir daha heyrətlənəcəyik. Və ən başlıcası, əziz qonaqlarımız, məhz musiqinin sayəsində xatirələrimizə dalacaq, keçmişimizə boylanacaq, hansısa maraqlı bir əhvalatları və yaxud da tarixçələri söhbət eləyib sizinlə müzakirə eləyəcəyik və televiziyanın sehirli, güclü qüvvəsindən istifadə eləyib, hər dəfə sizinlə görüşə gələndə bir musiqi dünyasına gözəl bir şəkildə səyahətimiz olacaq. Beləliklə, bu alqışların sədaları ilə ilk buraxılışımızda səyahətimiz, görkəmli bəstəkarımız Tofiq Quliyev musiqi dünyasındadır. Gəlin, birlikdə bir video materialımız var, izləyək, daha sonra davam edirik. Azərbaycan Bəstəkarlıq Məktəbinin parlaq nümayəndəsi. Bəstəkar, piyanoçu, dirijor, caz və estrada musiqisinin banisi, bir çox simfonik və fortepiano əsərlərinin, kantata, suitaların, prelüdlərin müəllifi, xalq artisti Tofiq Quliyev yaradıcılığında mahnı janrı da mühüm yerlərdən birini tutur. Onun əsərlərini sevmək üçün bəstəkarın bir mahnısını dinləmək kifayətdir. Musiqisini dərindən hiss edən bəstəkarın mahnılarının təravəti onun melodiyalarının təkrar olunmazlığındadır. Bu mahnılar bizə ana laylası qədər əzizdir. İstedadlı bəstəkarın mahnıları nəinki doğma vətənində, həm də ölkə hüdudlarından kənarda da məhəbbətlə qarşılanıb. Ötən əsrin 50-ci illərində bəstəkar unudulmaz Rəşid Behbudovla birgə keçmiş əsrinin bir çox şəhərlərindəki konserti milyonlarla dinləyicinin rəğbətini qazanıb. Ölüm sənin əsirin, qəlbim sənindir yar, qəlbim sənindir. Qələmli teatr və kino sahəsində də sınayan bəstəkar parlaq uğurlara imza atıb. O, 40 filmə musiqi bəstəliyib. Qəhrəmanın xarakterini, psixoloji ovqatını çox yaxşı hiss edən bəstəkar kinoda da əvəz edilməzdir. Görkəmli bəstəkarın irsindən nəsillər bəhrələnib. İllər ötür, dövran dəyişir, yeni tələblər meydana çıxır, lakin Tofiq Quliyevin böyük inamla bəstələdiyi bu mahnılar unudulmur. Bəli, Tofiq Quliyevin əsərləri məhz bu cür alqışlara layiqdir. Əziz qonaqlarımız, bugün biz Tofiq Quliyevin 10 mahnısına qulaq asacaq və bu mahnılar ətrafında his və həyəcanlarımızı, duyğularımızı, emosiyalarımızı bölüşəcəyik və təbii ki, bugün bizim studiyamızda qonaqlarımız da əyləşib ki, onlarla da maraqlı fikir mübadiləmiz olacaq. Hər ifadan sonra həmin mahnının qonaqlarımızda yaratdığı hisslərdən, həyəcandan, xatirələrdən söz açacaq. Müxtəlif yaş qrupuna aid burada qonaqlarımız var və mahnının da təsiri odur ki, hər yaş qrupuna aid insanlara o zövq verməli, həyat verməlidir. İndi isə tamaşaçılarımıza və qonaqlarımıza bir bərabər alqış. Məncə bir balaca da gürültülü. Əla, möhtəşəmsiniz əziz dostlar. Beləliklə başladıq.
Tofiq Quliyevin Vaqif Səmədoğlunun sözlərinə 1981-ci ildə bəstələdiyi gözəl mahnılardan biri belə adlanır: Qız Əlləri. İşdə görünməz gözünə, bəzən yer tapmaz özünə, həsrətdir şair sözünə. Qız Əlləri, qız Əlləri, bu erin qoçaq əlləri, gözəl utancaq əlləri. Kışta görünmez gözüne, bazen yer tapmaz özüne, hasrettir şair sözüne. Kız elleri, kız elleri, bu elin koçak elleri, güzel utancak elleri. Yatanda da ayık yatar, bede yağda kana batar, arkamızca suda atar. Kız elleri, kız elleri, bu elin direyelleri, bereket çörey elleri. Respublikanın əməkdar artisti Abbas Bağırov. Təşəkkürümüz Abbas, çox sağ ol. Mən istəyirəm bir neçə kəlmə ilə bu mahnı haqqında sənin hisslərini tamaşaçılarımıza təqdim eləyək. Bunu ilk öncə ifa edib bizim dəyərli, çox sevimli, gözəl sənətkarımız Akif İslamzadə. O bu mahnı haqqında məndən daha yaxşı
sözler diyebilir. Sadece olarak ben bu mahnıları çok severim ve bu mahnıları seve seve ben yaşayırım. Böyle mahnılar beni yaşadır ve böyle mahnılar mene musiqini sevdirir. Ümumiyyətlə musiqini ben çok severim ve çok sevdiğim eserlerin içinde de bu kız əlləri de xüsusi yerim. Teşekkür ederim Abbas. Ve eşitdiyimiz bu mahnıyla bağlı çok isterdim ki söhbətlerimizi de bir təqdim eləyək tamaşaçılarımıza. Elnara Hanım, başlayaq elə sizden. Ümumiyyətlə Tofiq Quliyevin əsərləri misilsizdir, bunu hamımız bilirik. Ama söhbət bu mahnıdan gedirsə, onun dövrü, onun zamanı, belki sizde ya dövrünüzün müasirləri arasında yarattığı hislerden bir qədər bəhs eləyəsiz. Teşekkür ederim. Tofiq Quliyevi görənlər onun necə bir insan olduğunu da bu mahnıya da qulaq asandan sonra biri birini tamamlaması, yani onun özünün kadınlara, kızlara olan o xüsusi təravətli yanaşması. Mən bunun şahidi olmuşam, gənclik yaşlarımda mən görmüşəm, mənə nəsib olub. Ünsiyyətiniz də olub mu? Bəli, bəli. Mənim çox-çox olub onunla ünsiyyətlərim və mən həmişə onun nəzakətli davranışının, danışığının, bu mahnı onun içini əks etdirir. Mənim üçün Tofiq Quliyev sanki bu mahnının içindən elə bil ki, o ifa zamanı öz qəlbi ilə açılır. Çox maraqlıdır, çünki bəstəkarın bütün yaratdıqları onun iç dünyasından gələn hisslərdir. O lirik duyğular ki, o bizim qızlara, Azərbaycanlı xanımlarına yönəldən o gözəl o hissləri bu mahnıda əks etdirmək çox ona, nə deyim, o ustad idi da, onun üçün bu adi bir şeydi. Çox sağ olun. Melodiya da o qədər gözəl, o qədər axıcıdır, adamın qəlbindən xəbər verir. Nazim müəllim, baxıram ki, yaman baxırsınız Elnarə xanıma. Elnarə? Hə. Niyə baxmayam? O danışdıqca mən belə başa düşdüm ki, o baxışlardan sonra sizə müraciət eləməliyəm. Nazim müəllim, zamanında çox verilişlər hazırlamışsınız. Bu verilişlər dövrünüzün tamaşaçıları tərəfindən sevilə-sevilə baxılıb və heç şübhəsiz ki, bu verilişlərin içində Tofiq Quliyevin mahnıları, musiqiləri, bəlkə siz deyilə Elnarə xanım kimi onun şəxsən, deyək ki, şəxsiyyəti haqqında proqramların müəllifisiz. Bir qədər eşitdiyiniz mahnı və Tofiq Quliyev şəxsiyyətindən məhz sizin dilinizdən eşitmək istəyərdik. Tofiq Quliyev barədə çox danışa bilərəm, çünki onu ilə mən yəqin elə sizdən əvvəl tanış olmuşam, görmüşəm. Bu olub 1957-ci ildə. O vaxtı mən 18 yaşlı gənc kinostudiyada işləmək həvəsinə gəldim. O vaxtı Lətif Səfərov idi direktor. Bax, o Görüş filmində başladım işləməyə və orada mən ilk dəfə Görüş filmində səslənən ilk fonoqramlarını eşitmişəm Tofiq Quliyevin iştirakı ilə. Oy, bu necə bir tarixdir? Nə gözəl. O proses necə idi? Bax, yadınızda nələr qalıb? Bir yadında, necə kəlmə ilə də... Tofiq Quliyevin belə simpatişini oğlan olduğunu. Sırf. Teşekkür ederiz size Nazim müəllim. Biz biraz sonra sizden devam edeceğiz. Pike Hanım, hoş gördük sizi. Ben istedim sizin de dilinizden hem bu mahnıyla bağlı duygularınızı eşitelim. Hem de ümumiyyətlə Tofiq Quliyev nəhəngliyindən demeye sözünüz varsa buyurun. Təşəkkür edirəm Salih bəy. Əlbəttə Tofiq Quliyev nəhəngliyindən deməyə hər zaman sözümüz var. Siz çox doğru vurğuladınız ki, burada müxtəlif nəsillərə mənsub olan nümayəndələr çıxış edir və mən daha gənc nəsli təmsil etsəm də mənə də Tofiq Quliyevlə tanışlıq xoşbəxtliyi bu həyatda nəsib olub. Nəinki tanışlıq, mən bəstəkar kimi ilk xeyir duamı ondan almışam. Bu mənim təşəkkür edirəm. Təşəkkür edirəm. Bu mənim həyat yoluma qızıl hərflərlə yazılıb, yaradıcılıq yoluma, hansının ki məsuliyyətini bugün də mən tam dolğunluğu ilə hiss edirəm. O ki qaldı ifa olunan mahnıya,
Bu mahnı 81-ci ildə yazılıb, artıq özünü təsdiq etmiş, Azərbaycan musiqi xəzinəsinə böyük bir töhfələr vermiş, Tofiq Quliyev qələmindən çıxmış bir mahnıdır. Yəni onun yaradıcılığının nisbətən daha son dövrlərini əhatə edir. Və burada çox gözəl bir Bayati Şiraz şirinliyi var bu mahnıda ki, bəli, o qəlblərin, qəlbin o tellərini titrətməyə bilmir. Bəli. Həqiqətən, əgər bu mahnıda həm simfacaz var, çünki biz bu Rafiq Babayev yanaşmasında çox gözəl bir simfacaz təqdimatında Akif İslamzadənin ifasında eşitdik. Abbas Bağırovun ifasında burada təbii ki mən orada mütləq Ənvər Sadıxovun mükəmməl ifasını qeyd edərdim. Tarık səsini eşitdik. Tamamilə yeni bir tərzdə yanaşmadır. O da çox gözəldir. Lirik vals çox mülayim, necə deyim, gözəl duyğular, yəni insana emosiyalar bəxş edən. Çox sağ olun. Bir çox sağ olun. İnterpretatı da dinlədik. Minnətdarıq sizə. Hələ hey söhbətlərimiz var gözəl mahnılar ətrafında. Və bayaq Nazim müəllim söhbət eləyəndə Tofiq Quliyevin surətinin necə yaraşıqlı olduğundan danışdı. Bəlkə də burada da bir qanun uyğunluq var, maraqlı bir ardıcıllıq. Bizim növbəti səsləndirəcəyimiz əsər məhz belə adlanır. Əziz surət. Hər yanda bax gül açılıb, gəl gözəl pəri. Olmuş adın el içində, diller əzbəri. Aman olmam ben.
Elnare Abdullayeva. Sizin alkışlarınız Elnare Hanım'a elə zövq verib ki, deyir, bəlkə birinde oxuyayım. Elnare Hanım, buyurun, əyləşin zəhmət olmasa. Mən mütləq sizin fikirlərinizi istəyirəm bu ifadan sonra mahnı ətrafında eşidək. Əslində, sevimli, əziz səssiz həqiqətən də musiqimiz üçün. Və nə gözəldir ki, bugün sizin səsinizdə bu mahnı təkrar yaşadı. Ümumiyyətlə, klassika insanın ruhudur, insanın həyatıdır. Bunu da bizə bəxş eləyən bizim bəstəkarlarımız. Yəni, mahnı haqqında mən nə deyə bilərəm? Mahnını artıq o sözü, musiqini elə deyən deyib ki, bizim danışmağımıza bir yer nəsə bir şey qoymayıb ki, bizdən nəsə danışaq. Amma bir daha... Bir daha sizə öz təşəkkürümü bildirirəm ki, mənə, yəni, dediniz ki, bu musiqini ifa, ictimai televiziyadan mən çox sevə-sevə ifa elədim və elə bilirəm ki, günü-gündən bu musiqilərin daxili aləminə insan baş vurduqca tamamilə başqa bir ruha, inan, başqa bir ruha köklənir. Çox sağ olun. Ona görə də musiqi bizim... Həyatımızdır. Bəli, həqiqətən belədir. Hər dəfə eşidəndə bu mahnıları həqiqətən başa düşürsən ki, musiqi həyatımızdır. Azər mənim, xoş gördük sizi. Çox istəyirik ki, əziz surətin sizdə yaratdığı duyğulardan danışasınız. Mən sırf bu mahnıdan demək istəmirəm. Ümumiyyətlə, Tofiq Quliyevə olan münasibətimdən demək istəyirəm. Mənim üçün ayrı seçkili salmıram. Azərbaycanın bütün bölgələri mənim üçün əzizdir. Amma iki bölgə var ki, mənim üçün daha əzizdir. Çünki biri ata yurdu Qəbələdir, biri də göz açdığım və artıq 62 ildə yaşadığım Bakı şəhəridir. Və Tofiq Quliyev, əlbəttə ki, Azərbaycanın hər bir bölgəsi üçün əzizdir. Amma mənim üçün nədənsə mən Tofiq Quliyevi Bakı rəmzlərindən biri hesab edirəm. Mənim üçün Tofiq Quliyev Bakının rəmzlərindən biridir. Və bütövlükdə musiqidir, ətirlərdir bizim həyatımızda çox önəmli bir rol oynayır. Çünki hər biri hansısa bir assosiasiyalara bizi aparır, xatirələrə aparır. Məsələn, hansısa bir ətiri eşidirsən, hansısa bir hadisələr yadına çıxır, xatirələr oyanır qəlbində. Eyniylə Tofiq Quliyev. Tofiq Quliyev mənim üçün romantik duyğulardır. İlk görüş, ilk öpüş, ilk hansısa bir hadisələr. Ona görə Tofiq Quliyev mən mahnılarını ayıra bilmirəm ki, hansı daha əzizdir, hansı daha əzizdir. Bütün mahnılar mənim üçün eynidir. Eyni hisslər oyadır məndə. Ona görə təşəkkür Elnarə xanıma, gözəl ifaya görə. Çox sağ olun, Azər müəllim. Minnətdarıq istəyirəm digər qonaqlarımızdan. Məsəl üçün, mahnıların tarixçələrini araşdıran, onları tədqiq edən, onları mükəmməl bir şəkildə təqdim edən həmkarım Könül buradadır. Və alqışlarımız Könül üçün. Könül, buyurun, sizin üçün bu mahnının və ümumiyyətlə Tofiq Quliyev şəxsiyyətinin əhəmiyyəti. O nəsillik ki, onu şəxsən realda həyatda görməmişik, çox təəssüf, amma bizə onu tanıdan onun qüdrətli musiqisidir. Bugün indi səslənən mahnı filmdəndir. Azərbaycan kino musiqisinin böyük bir hissəsi Tofiq Quliyev adı ilə bağlıdır. Biz verilişin əvvəlində də gördük, 40-a yaxın filmə musiqi yazıb bu qüdrətli bəstəkar və mahnıların bir digərini təkrarlamır. O qədər gözəl melodiyalar var onların hər birində. Özü necə millidir, doğmadır, hamısı içimizdən sanki süzülüb gəlir. Bu nəğmə haqda xüsusi bir fikrim yoxdur. Sadəcə onu deyə bilərəm ki, Tofiq Quliyev Azərbaycan musiqisini qərb, dünya musiqisi ilə birləşdirən insandır. Fikir verin, vals, tango, bütün qərb ritmlərini, janrlarını Azərbaycan musiqisi ilə mükəmməl birləşdirən bəstəkardır. Mən hesab edirəm, biz bugün sadəcə zövq alacaq konsertdə. Gözəl, təşəkkür edirəm. Mənə elə gəlir ki, Könül, sən bütün araşdırmalarını üst-üstə toplayıb qəşən bir kitab buraxmalısan. Mütləq yaxın gələcəkdə biz bunun şahidi olmalıyıq. Beləliklə, əziz qonaqlarımız, biz davam edirik. Tofiq Quliyevin, bizim dəyərli bəstəkarımızın yaratdığı növbəti şedevr əsərlərdən biri də Bakı Əziz Şəhər adlanır. Bakı Əziz Şəhər, mehriban diyar, sinəngdə boyatıb oldum bəxtiyar. Sən deyil keşkimin yadigarı var, sən mənim söhbətim. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Müzik
Bakı əziz şəhər mehriban diyar Sinəndə boyattım oldum bəxtiyar Sən deyil keşkimin yadigarı var Sən mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz dövlətim, əzizim sən Sən mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz dövlətim, əzizim sən Gözəl Bakı Baxdıqca doymuram gözəlliyindən Şirin nəğmə qədər sevimlisən sən Hər yerdə, hər yanda deyəcəyəm mən Sən mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz dövlətim, əzizim sən Bakı mənim söhbətim Şərəfim, şöhrətim, tükənməz devletim, əzizim sən, gözəl Bakı. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən Bakı mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən Sən, sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən Sən, sən mənim söhbətim, şərəfim, şöhrətim Tükənməz devlətim, əzizim sən Gözəl Bakı Hey, hey Bravo, Cin, alqışlarınızla Təşəkkür Cin danışacaq bizə bu mahnı barədə, amma onu əyləşməyə yola salmazdan əvvəl Cin, bəzən sənin o səsindəki xırıltı var ha. Açıqı sənə deyim, bir neçə dövə məşq eləmişəm ki, bəlkə elə danışım. İndi gör, alınır yoxsa yox. Əziz tamaşaçılar! Nə üçün alınır? Alınır? Alınır, alınır. Təşəkkür əzizim. Siz sağ olun, sağ olun. Buyur. Buyur, əyləş. İndi bəlkə də deyəcəksiniz ki, Cavan Zeynalıya da bir balaca oxşadı bu səs. Bilmirəm, hər halda hər biri ifaçıların bizim üçün əzizdir və sevimlidir. Cin, əziz dostumuz. Buyur, bu mahnı ilə bağlı. Onu tam başqa bir interpretasiyada eşitdik sənin səsində, ifanda. Əslində, hər kəsi bir daha salamlayıram. Mənim üçün çox... Mən çox həyəcanlıyam. Mən özgə bəstəkarım, mən oxuduğum bütün mahnıları, demək olar ki, bütün mahnıların bəstəkarı özüməm. Özüm yazmışam. Və kiminsə mahnısını mənim üçün oxumaq çox, əslində, qorxuram oxumağa. Və əlaxsus belə bir mahnını, bu mənim üçün böyük bir şərəfdir ümumiyyətlə. Belə bir mahnıyı ifa eləmək. Və o hiss də məsuliyyətdən irəli gəlir. Məsuliyyətdir, bəs nə? Böyük bir əsərdir, bəli. İşdir. Nə dedi Elnarə xanım? Onu sən eşitdin, biz eşitmədik. Yox. Elə ikiniz bir səs yaxşıdır. Çox məsuliyyətli bir iş idi və mənim üçün bir daha təkrar edirəm. Böyük bir şərəfdir belə bir mahnını oxumaq. Tofiq Quliyevin əsərlərindən birini oxumaq. Bu qədər. Çox sağ ol, Cin. Siz sağ olun. Sizcə mən qonaqlar arasında kimdən başlamalıyam müzakirəyə Bəxtiyar filmi haqqında? Tam doğru, Pikə xanım. Bəxtiyarın filmdə balacalığını oynayan Oktay müəllim. Əziz Oktay müəllim. Bəli. Xoş gəldiniz, səfa gətirdiniz. Buyurun, zəhmət olmasa. Siz yəqin ki, həm filmin çəkilişlərindən, o xatirələrdən, indi yəqin ki, çəkiliş prosesində Tofiq müəllimi də görmüşsünüz. O vaxtki Bakıdan... Ümumiləşdirin.
Ümumiyyətlə, Bəxtiyar filmi ilə bağlı, mən deyim ki, bir sıra mahnılarımız var bugün. Buyurun, biz sizi eşidək. Я, во-первых, хотел бы выразить большую благодарность вашей прекрасной компании, которая уделяет такое внимание нашему выдающемуся композитору Тофику Кулиеву, который внес очень большой вклад, в современную азербайджанскую, будем так говорить, музыку в обобщенном виде. Но у меня есть свои воспоминания о работе совместно с Тофиком Алимом. Почему? Потому что я тогда еще подросток 14-летний, который лазил на забор за яблоками для профессора и так далее. Вы прекрасно знаете этот фильм, потому что не бывает такого случая, когда он своей музыкой замечательной внес огромный вклад вот, в нашу современную азербайджанскую музыку. Но те песни, которые он создал, и музыку создал к этим песням, он внес действительно огромный вклад своим вот таким творчеством. Но мне поэтому в данном случае остается только вспомнить о том, какую часть я принимал в создании этого фильма. Тогда он назывался «Любимая песня», но потом «Бахтияр» и так далее. Но дело не в этом. Но у меня до сих пор свежи воспоминания, хотя это было более 70 лет назад. Представьте себе, мне уже за 80, но не будем об этом говорить, естественно. Но воспоминания действительно остались самые свежие, когда мы разучивали эти песни. Но у меня при отсутствии моего голоса, тогда, вы знаете, пела Шавкат Ханум эти песни замечательные. Да. Но я, тем не менее, горжусь тем, что в жизни мне посчастливилась удача такая, судьба, понимаете, которая меня сделала соучастником всего этого великолепного фильма, который до сих пор... Да. Вот. И я с гордостью вспоминаю свое участие в этой прекрасной... в этом прекрасном фильме, который до сих пор является... Ну, действительно, гордостью нашего искусства. Но, тем не менее, всю ту роль, которую я смог выполнить, как маленький Рашид Бейбутов, до сих пор мне непонятно, каким образом меня пригласили на эту роль. Ходили, искали по школам в Баку, и в 134-й школе я тогда учился, и из 50 президентов выбрали меня. Более того, одну коммерческую тайну вам расскажу. Я заработал, ну, не буду говорить, какое количество денег, но на автомобиль «Москвич» тогда, «Зимбалас». Эмэльни башты гонорар алмысыза, Октай Мэлли. Но это не самое главное, конечно. Это главное то, что мне посчастливилось быть участником вот этого прекрасного фильма, принять участие в этом фильме, вы помните. Да. Çox sağ olun, Oktay Məlim, minnətdarıq. Hələ söhbət eləyəcəyik sizlə, çünki qeyd etdiyimiz kimi Bəxtiyar filmindən hələ bir neçə mahnı səslənəcək. Seymur Zəkaryayev studiyamızdadır. Seymur da hər zaman mədəniyyət yazıları ilə sevilən, seçilən bir qələmi var. Böyük deyəndə, görkəmli deyəndə, sənətkarlardan söhbət gedəndə sözün əsl mənasında Tofiq Quliyev bu sırada öndə gedən bir isimdir. Bu birinci növbədə. O ki, qaldı Tofiq Quliyevin yaradıcılığına mahnılarda. Mənə elə gəlir ki, Tofiq Quliyev haqqında çox dəyərli, çox böyük adamlar o haqqı. Bu sənətkar haqqında fikir bildiriblər. Müslüm Bağamayevın bir lent yazısı var. Müslüm müəllim onun mahnısını müraciət edir, sənə də qalmaz mahnısını oxuyanda və deyir ki, indi mən oxadığım bəstəkarı mən çoxdandan sevirəm. Həm bir insan kimi, həm bir şəxsiyyət kimi. Bunu Müslüm Ağamayev deyir və oxuduğum mahnı
çok köhne mahnıdı ama çok cavandı. Hem müellifi kimi. Rus dilinde böyle seslenir. Хочу исполнить очень старую песню, но она молода, как и сам автор. Мене ли gelir ki... Mənə elə gəlir ki, bu cümlələr ümumiyyətlə Tofiq Quliyevin bütün yaradıcılığına aid olan sözlərdir, mənim zənnimcə. Tofiq Quliyev müsahibələrin birində Bakı olan sevgi haqqında danışır, ümumiyyətlə. O deyir ki, mən bu şəhərdə doğulmuşam, ömrümün bütün çağım bu şəhərdə keçmişəm və bu şəhərlə bağlı olan, ümumiyyətlə, mən deyir ki, mənim mahnılarımda həmişə mən nə demək istədiyimi, mənim münasibətim var. Mənim fikirlərimi bilmək üçün mütləq deyil mənlə müsahibə alasınız. Mənim mahnılarımı dinləsəz kifayətdir. Təşəkkür edirik, çox sağ olun. Davam edirik, əziz dostlar. Bir soruşum ümumiyyətlə, əhval-ruhiyyələrimiz necədir? Gözəl. Və bu motivlər üzərində də biz Tofiq Quliyevin yaratdığı növbəti bir əsərə müraciət eləyəcəyik. Ağlaya-ağlaya adı ilə məhşurlaşsa da, mahnının adı belə səslənir. Qəmgin mahnı. Gəlib ilk bahar, qaynayır sular, gör nələr söyləyir, quşların səsi.
Respublikanın halk artisti Zülfiye Han Babayeva. Buyurun Zülfiye Hanım, bu güzel gülleri size təqdim edeyim. Teşekkür ederim. Çok hoş sağ olun. Gördük. Salih, çok hoş sağ olun. Geldiniz. Hoş geldik, hoş gördük. Bütün herkesi salamlıyorum. Çok sağ olun. Alkışlar sizin içindir. Zülfiye Hanım, Tofiq Quliyevin məhz bu əsəri o qədər melodik, o qədər qəlbə yaxın, o qədər ürəkdən xəbər verən bir əsərdir ki, ifanızda da məxsusi gözəldir. Buyurun siz duyğularınızı paylaşın bizimlə. Təşəkkür edirəm, Salih. Deməli, deyirlər ki, əvəz olunmaz insanlar yoxdur. Bu, Tofiq Quliyev kimi dahi bəstəkara aid deyil. Çünki Tofiq Quliyevin əsərlərini... Benim anılar artık olmayacak. Bilmirəm. Ben pesimist değilim. Elbette ki, bəstəkarlarımız var, davam eləyənlər var. Sadece bəhrələnə bilərlər. Ama bu musiqilərdən, bu bir deryadır. Bunu sonsuz bir deryadır. Ucu bucağı görünməyən. Bu mahnıları ifa eləyəndə elə bir o deryada bax belə üzürsən. Yani bu təsiratlarım budur. Çünkü ben mahnı da ifa eləyəndə, yani ümumiyyətlə, bu musiqiləri ifa eləmək artıq özü bir məsuliyyətdir. Belə bir karifeylərdən sonra. Nə yaxşı ki, bunları aşılayırsınız gənclərimizə. Təşəkkür edirəm. Sizə dərin təşəkkürümüzü bildiririk. İştirakınız çox gözəlliyi çox gətirdi. Çox təşəkkür edirəm. Minnətdarıq və xalq artisti Zülfiyə xanımı alqışlarla yola salırıq. Çox sağ olun, var olun. Bəli, biz isə müzakirəmizə davam eləyirik, əziz qonaqlarımız. Bu dəfə Elnarı xanım, təkrar sizə müraciət eləyəcəm. Görün, mahnının gücü nə qədər böyüdü ki, o əslində ağlaya-ağlaya adı ilə yazılıb, amma gəlib qəmgin mahnı olub. Deməli, bəstəkar ötürə bilib də o mahnının bütünlüklə qüdrətini. Salih bəy, nəinki ötürə bilib. Mən uşaq idim o film ekrana çıxanda. Və bəlkə də orada olan məzmunu o qədər yaxşı başa düşmürdük. Balaca idik, körpə idik, amma o mahnının içində olan o qəm, o kədər, o dramatik notlar o filmi başa düşmək üçün bizə bir açar oldu. Bəli. Və mən ömürlük yadımda saxladım ki, mahnının gücü filmə onun içində olanı açmaq üçün çox böyük bir bəstəkar tərəfindən verilmiş töhfədir. Çox sağ olun, təşəkkür edirik. Sahib Paşazadə, sahib həm də məharətli instrumentalçıdır. Bunu hamımız gözəl bilirik və klasik əsərlərə də tez-tez müraciət edirsən. Məhz qəmgin mahnı, onun səslənməsi hansı fikirlər yaradır sizdə? Buyurun. Elnara xanım çox gözəl bir, belə deyək, muğam dil eləsək, bərdaş etdi bu mövzuya. Və bu mahnıya qulaq asaraq, mən bunu orkestrada da solo olaraq dəfələrlə ifa etmişik və bizdən öncə böyük sənətkarlar ifa edib onu. Bilirsiniz, o içində olan iniltini, o sevgini, o həsrəti, istirabı həqiqətən də həm bəstəkarın sözləri olaraq, həm şairin sözləri olaraq, həm də bəstəkar o musiqi ilə sözün vəhdəti məsələsi var burada eyni zamanda. Və bəyəqlara doğrudan da o birinci mahnı şəxsən hələ də mənim yadımdan çıxmır, o qız əlləri mahnısı. Yəni, özə çox nadir səslənən mahnılardan biridir, mən deyərdim. Və orada mən açıqı cəsarətlə deyə bilərəm ki, belə deyək, Tofiq müəllim haqqında bizim danışmaq ixtiyarımız yoxdur, çünki onun haqqında dahilər danışıblar. Amma onun muğamları nə dərəcədə mükəmməl bilməyini bəlkə də çoxları bunu bilmir. Və muğamlardan istifadə məsələləri var buradakı bu mahnı və ondan öncəki. Və bilirsiniz, onların hər birinin dramatizmi var axı. Şur başqa bir çalardır, Segah başqa bir çalardır, Bayat Şiraz ərus musiqidir, muğamların gəlinidir. Yəni Tofiq mən bunları hər birini çox gözəl bildiyinə görə istər-istəməz həm o seçimdə, həm də bu obrazı verəndə bilirsiniz, mən qulaq asa şəxsən hamımız, məsələn, başqa bir aləmdəyik. Biz musiqiçilər bilirsiniz, ümumiyyət incəsənət insanları bir qədər həssas olurlar. Ona görə biz nə deyə bilərik? Yəni mən şəxsən o mahnı hər ədət təsir altındayım. Xüsusilə Şövkət xanımla Mirzə müəllimin. Çox sağ olun. Çox sağ olun. Seymur bəyin əlavəsi var. Sözünüzü bugün Zülfiyə xanımı burada görməyimi çox sevindim. Bunu da səbəb ona görə ki, deməli 1988-ci ildə keçirilən Bakı payızının münsiflər heyətinin sədri Tofiq Quliyev idi.
Ay, jurnalist ki jurnalist getdi, araşdırdı, gör haradan nə faktı çıxartdı. Təşəkkür edirik. Mən çox sevdirəm ki, ümumiyyətlə bugün çıxış edən müğənnilər mahnını bilirsiniz ya da səndən əvvəl dəfələrdə oxunan mahnıları bəzi müğənnilər ifa edəndə çalışırlar ki, orijinal kimi oxusunlar, bu müğənni kimi oxusunlar. Amma mən çox sevindim ki, bugün çıxış eləyən müğənnilərin öz münasibəti var idi. Bəli, bu çox dəyərlidir. Ümumiyyətlə, Tovi müəllimin bu mahnısından söhbət gedəndə, bu yox və digər mahnılar. Bu mahnılar elə bil adamın müğənnini ofsunlayır və deyir ki, bu adam da özündən asılı olmayaraq istəyir bu mahnını oxusun. Doğru, çox sağ olun, minnətdarıq. Emin Nəsirli, bir sizin də eşidək fikrinizi məhz bu mahnı ilə bağlı. Demək olar ki, Tofiq Quliyevin bütün mahnılarını uşaq vaxtı ifa eləyirdim. Daha sonra yarışmalarda, Pöhrə, Yaşıl Yarpaq, Gənclik 97. Yəni, bir çox müsabiqələrdə ifa eləyirdim. Amma ən yadda qalanı Bakı mahnısı idi ki, o türk dilli dövlətlərin Qırğızıstanda festivalı keçirilirdi, Uşaq Musiqi Festivalı. Bu Bakı əziz şəhər Mehriban Diyar məni Qırğızıstana apardı. Əsgər Akayevin qarşısında, o vaxt ki Qırğızıstan prezidentinin qarşısında çıxışa qədər apardı bu mahnı məni. Və buna görə çox qürurlanıram ki, Tofiq Quliyev kimi bizim əvəz olunmaz dahi sənətkarımız var və Allahdan rəhmət diliyirəm. Bundan sonra isə təbii ki, o cür zövqlü Azərbaycan nümayəndələrinin gələcək nəsillərə də tövbəsi göz önündədir. Deməli, Tofiq Quliyev Elnarə xanım həm də gənclərin taleyində böyük bir rol oynayan bəstəkar olub. Belə, minnətdarıq sizə, əziz tamaşaçılarımız, xanımlar və cənablar, biz qəmgin notlardan çıxıb gedirik toy mahnısına. Aramı koy oynasın donanlar, doy kalsın havaya.
Alkışlarımız, bəli, bu akşam dodaqların nəğmə dediği bir akşamdır. Qayya qrupu, bir qayyaları tərpədəcək alkış gəlsin məncə. Çox sağ olun, minnətdarıq sizə. Təşəkkürümüzü bildiririk, möhtəşəmsiz. Çox sağ olun, buyurun. Və müzakirələrimizə davam eləyək. Azər müəllim, buyurun bu mahnının sizdə yaratdığı fikirlər, İstərdik, toylarımız haqqında bəlkə hansısa bir xatirəyə, əhvalata apardı mı sizi bu mahnı, nə isə yada saldı mı? Buyurun. Əlbəttə ki, adından asılı olmayaraq, hesab edirəm ki, hər bir dinləyicinin xatirələrində ilk növbədə toy oyanır. Bəli. Mənim də öz toyum da yadıma düşür, dostlarımın da toyları yadıma düşür. Çünki bu... Neçənci ildə olub sizin toyunuz? Düşünürəm ki, necə? Hansı ildə, neçənci ildə olub toyunuz? 1986-cı ildə. 86-cı ildə. Bu mahnı oxunub mu toyda? Əlbəttə ki, oxunub. Ay, görün sizi haralara apardıq biz. Görün biz sizi haralara apardıq. Azərbaycanda düşünürəm ki, elə bir toy olmurdu və bugün də yəqin ki, yoxdur ki, o toyda həmin mahnı səslənməsin və ən çox oynanılan mahnılardan biri də elə toy mahnısıdır. Çox sağ olun, minnətdarıq. Nadir Rüstəmli studiyamızdadır. Nadir, buyur, bu mahnı ilə bağlı sənin düşüncələrin. Tofiq Quliyevin repertuarı mənə çox yaxındır, çünki bəlkə də bilənlər bilir, mənim qrupum var idi ki, mən həmən qrupum bədii rəhbəriydim. Adlanırdı Sunrise Music Band. Biz həmən Tofiq Quliyevin repertuarına çox əl atırdıq, müraciət edirdik o qrup fəaliyyət göstərdiyi vaxtlarda. Bakı mahnısına danışım, hansı ki Cin ifa eləmişdi biraz əvvəl. Bəzən deyirlər ki, mahnıları dəyişməsək daha yaxşı da olduğu kimi qalmalıdır. Mən bu fikirlə qəti razı deyiləm, dəyişə bilərik, təbii ki, bəzi şeyləri qorumaq şərtilə. Amma bununla razıyam ki, bəzi mahnıları dəyişəndə ya sonraki versiyası sevilir, ya da əvvəki versiyası sevilir. Qəribə odur ki, Cin ifa eləyəndə Bakı mahnısının hər iki versiyasını mən çox xoşuma qəldi. O qədər xoşuma qəldi ki, hər əsə ayrı-ayrı məncə özlüyündə sevilməlidir. Sonra Zülfiyyə xanımın ifa elədiyi mahnından danışım ki, bəzi mahnılar var ki, sadəcə slow, lirik, qəmli mahnılardır, amma bax, gəlib ilk baharda o mahnı çox ağır mahnıdır, dəhşət ağır mahnıdır və kaş ki, Tofiq Quliyevi tanıyardım, kaş ki, belə bir fürsətim olsaydı, onu tanısaydım şəxsən və kaş ki, bugün burada olaydı, kaş ki, bugünümüzdə olaydı Tofiq Quliyevi, istəyərdim olsun. Toy mahnısı isə, çox təşəkkür edirəm, toy mahnısı isə bizim hələ Sunrise Music Band-lə müraciət edədiyimiz mahnılardandır ki, Mahur Moğam üstündədir və bizim qrupun necə idi çıxışlarımız? Biz retro mahnıları, yəni biraz köhnə nəsilə bugünkü zövqü göstərmək məqsədimiz var idi və biz toy mahnısına müraciət eləmişdik orada, sonra Coş Dənizin mahnısına müraciət eləmişdik və Tofiq Quliyevin, bilirsiniz, Azərbaycanın bir neçə filmlərinə artıq bəstəkarlıq edib və mənim ən çox sevdiyim ifası deyərdim ki və ən çox kövrəldiyim ifası Ögey Ana filmindən Lay Lay bəstəsidir. Güzel. Təşəkkür edirəm, çox sağ olun. Nadir danışdıqca, əziz tamaşaçılar, nəyi fikirləşirəm? Deməli, İctimai Televiziyanın Səs Azərbaycan layihəsində Nadirin ustadı Eldar Qasımov idi. Üzbəyüz oturublar, ustad və müəllim. Və mən deyirəm, Eldar, əməlli başlı inkişaf eləyib, hə, Nadir? Qəşən-qəşən danışır, dil-dil ötür, mahnılar oxuyur, inkişaf eləyir, filan. Belə indi düzdür, Nadirdən yox, toydan danışmaq üçün sənə söz verirəm. Əlbəttə ki, çox gözəl mahnıdır. Mütləq onu repertuarıma alacağım. Ondan sonra, bu verilişdən sonra hər kəsi sağlamlayıram. Öncəliklə, çox rəqs ediləsi bir mahnıdır, həm çox şux bir mahnıdır, insanlara ancaq pozitiv, müsbət enerji bəxş eləyən bir mahnıdır. Ona görə də həm tədbirlərimizdə, həm də gözəl proqramlarda iştirak eləyəndə bu mahnını oxuyanda sən daha yeni bir həyat bəxş eləyirsən əlbəttə ki. Və sadəcə gözəl bir əyləncədir və çox
çox şadam ki, Tofiq Quliyev bizə, bizim xalqımıza, bizim adət ənənələrimizə belə bir mahnı bəxş eləyib. Çox sağ ol, təşəkkür edirik. Bildiyim qədər sənin hələ toyun olmayıb. Toyun olmayıb hələ. Yox, hələ yox. Nadir, sənin də toyun olmayıb. Siz Azər müəllimdən nümunə götürün. Toyunuz olanda bu mahnını mütləq toyunuzda ifa etsinlər. Özümüz oxuyacaq. Oxuyun. Bəli. Çünki belə bir statistika da var ki, öz toyunda mahnı oxuyan xoşbəxt olur. Güya. Bu da məndən gəlsin. Bəli, əziz tamaşaçılar, davam edirik Tofiq Quliyevə həsr olunmuş bu hər zaman musiqi proqramında növbəti könül, qəlb nəğmələrindən biri bəstəkarın yaratdığı Sənə də qalmaz əsəridir. Qəlbim sənin əsrin, könlüm sənindir ya, könlüm sənindir. İnsaf elə xoş sözlə, məni gəldindir yar, məni gəldindir. Bu əda, bu işlə qunas. Dumandır, yine dumandır ya.
nedir bu edalar, bu iş ve buna yaz. Gider bir gün bu güzelliği sana da kalmaz. Söyle nedir bu edalar, bu iş ve buna yaz. Gider bir gün bu güzelliği. Teşekkürümüzü bildiririk. Eldar, buyur, bu mahnıyla bağlı zähmet olmasa senin fikirlerin maraqlıdır. Elbette ki, çok, ilk növbədə teşekkür ederim ki, mən bugün burada hem sizinləyim ve bu güzel layihədə iştirak edirəm. Bizim için çok vacibdir belə layihələr ve bu musiqini, bu mahnıları eşitmək, yeniden dinləmək ve ifa eləmək. Şəxsən mənim tamaşaçılarım, izləyicilərim yenidən onunla bu mahnı ilə rastlaşacaqlar. Mənim üçün bu əlbəttə ki böyük bir fürsətdir, şərəfdir və imtahandır. Belə bir şah əsər ifa eləmək tamaşaçılar qarşısında. Əlbəttə ki Tofiq Quliyev və onun əsərləri, yaradıcılığı haqqında dayanmadan danışmaq olar və artık çoxlu sözler deyilir bugünleri ve ben bütün sözlere elbette ki katılıram ve Seymur Bey bayaqdan Müslüm Mağamayev'in sözlerini bu mahnı hakkında sənə də qalmaz mahnı hakkında deyib ve tamamıyla katılıram bu sözlere. Deyə bilərəm ki bu ifadan sonra bu repertuarımda yeni bir mahnıdır. Əla, bugünkü layihəyə qədər ifa eləmişdin bu mahnını. Birinci dəfədir. Nə gözəl. Uğurlar arzu edirik. Çox sağ ol. Və davam eləyək. Nazim müəllim, bir sualıma cavab verin. Biz sənə də qalmaz mahnısını indi eşitdik, qulaq astıq. Siz öz ömrünüzdə çox mu xanıma demişsiniz, gedər ay qız, bu gözəllik sənə də qalmaz. Neçə adama demişsiniz o sözü? Kıza her şey demezdir. Ay can! Öyle sözü demezler, de. Okuyanlar ha? Siz ya, her şey kim diyebilir? Burada erişenler desinler. Kız nece olur olsun diye. Reşit Bey bu sorfasında bir mahnı var. Oktay Kazimi'nin. Diğer herden kifre de güzel sen deyin. Böyle. Herden de kocaya cavansan da deyin. Mən bilirsiniz, dediklerim o mahnıya, ümumiyyətlə hər bir mahnıya deyə bilərim. Çünki bunlar ifa elədikcə mənə Tofiq Quliyev gözümün qarşısına gəlir. Bəli. İfaçılar gözümün, Qaya ansamlı, Teymur Mirzəyev, Geri Savetski, Arif, bax bunları mən görürəm. Ümumiyyətlə Tofiq Quliyevin hər mahnıları bir obrazdır. Bəli. Bilirsiniz, onların mahnısını kabul etmek için gerek o obrazını görürseniz, yani müğənni okuyanda, ya bəstəkar yazanda, evvel senariyle tanış olur, obrazların karakterini öğrenir ve onlara esasen çok sağ olun. Obrazı yadasınız. Doğru, teşekkür ederiz size. Çok sağ olun. İstəyirəm könül sizlə davam eləyək bu mahnı ilə bağlı. Biz sənə də qalmaz mahnısını istənilən formada qəbul edirik. Eldar da gözəl oxuyur. Digər ifaçılar, bunun kökündə görünəcə dahi ifaçılar var. Rəşid Behbudov var, Müslüm Mağamayev var və digərləri. Yəni bu ifaların hər biri o mahnıya öz interpretasiyası deməkdir. Amma nə üçün bu hər versiyada gözəldir? Ona görə ki, mahnı natural halı ilə gözəldir. Tofiq Quliyev bu əsərin kökündə, nüvəsində elə bir gözəl melodiya və muğam üzərində inkişaf edən melodiya yaradıb. Bu məqamda Rəsul Rızanın sözlərinə görə onu da haqqını verib təşəkkür etmək lazımdır. O, yalqızam yalqız ifadəsi bir haraydı. Və Tofiq Quliyev gətirir onu zildə, yalqızam yalqızı elə deyir ki, yəni sən bir obraza, tamamilə razıyam Nazim müəllimə, bir obrazı görürsən gözün qarşısında. Bir də bu məqamda bir haşiyə çıxacağım ki, Tofiq Quliyev çox böyük həm də prodüser idi. Doğrudan elə bir insan idi. Nə üçün? Nə üçün?
Siz baxın, o filmlərə və yaxud tamaşalara yazılan mahnılar, o tamaşalar bəzən yoxdur, səslənmir. Biz bilirik ki, o tamaşaların bəziləri, əksəriyyəti çıxıb artıq repertuardan, səslənmir, görmürük biz onları. Amma Tofiq Quliyev həmin o mahnıları tamaşalardan və filmlərdən götürərək onlara uzun ömür bəxş elədi. Rəşid Behbudovun repertuarına daxil oldu. Eyni tali Qızıl Üzük mahnısına aiddir. Biz o mahnını Bəxtiyar filmində işidirik. Halbuki o film üçün yazılmayıb o mahnı. O mahnı ondan qat-qat öncə başqa bir film üçün yazılmışdı. Film çəkilmədi, mahnı itə bilərdi. Tofiq Quliyev onu gətirir yeni bir filmə və ona yeni bir həyat bəxş edir. Və bu mənada Tofiq Quliyev böyük prodüserdir. Gözəl, könül, çox sağ ol, təhlilin maraqlıdır. Amil Həsənoğlu verilişimizdə iştirak edir. Amil, bilmirəm, doğru deyəcəm, yoxsa yox, bəlkə səhv eləyə bilərəm. Nəysə, sən də deyəsən, ifa eləmirsən bu mahnını zamanında. O zaman yanılmıram, buyur. Bu mahnı, ümumiyyətlə, bütün vokalistlərin repertuarında var. Nəyə görə? Bu mahnının həm bəmi, həm zili var. Burada vokalçı həm öz səs imkanlarını göstərə bilir və təbii ki, dinləyici də onu olduğu kimi qəbul edir. Mən xatırlayıram ki, mən onda uşaq idim. Haradasa 10 yaşım olarkən Tofiq Quliyevin əsərlərinə müraciət edirdik. O vaxtı mənim müəlliməm rus müəlliməsi idi, Vera Gennadyevna. O deyirdi ki, həmişə Tofiq Quliyevin əsərlərinə müraciət elə. Və ilk əsərlərdən biri idi ki, elə də sənə də qalmaz əsərləri mənim radio komitetdə, hal-hazırda fondda var, mən ifa eləmişəm orkestrla. Təşəkkür edirik, Amir. Çox sağ olun. Humay xanım, maraqlıdır sizin fikirləriniz mahnı ilə bağlı. Gəncə, hər kəsə salamlayıram, bütün sənət yoldaşlarıma. Burada mənim belə böyük çıxmasın, tələbələrim də əyləşib. Tələbə demişkən, pedagog olaraq Tofiq Quliyevin hər bir əsəri mütləq şəkildə tələbələrə, şagirdlərə verilməlidir. Yəni, mən bunu hər zaman edirəm. Mənim hər şagirdim Tofiq Quliyevin bir əsərini bir minimumdur. Yəni, 3-4 əsər olmalıdır onun repertuarında. Çünki bu bir məktəbdir. Bəli. Nazım əlim centilmen elədi. Dedi ki, heç kim, heç vaxt o xanımlar o sözü demir ki, gedər bir gün gözəlik qalmaz. Amma deyim ki, bu mahnı nakən məhəmbət hislərini yaşayan bütün gənclərin sevimli vaxtısıydı. Və... Əlbəttə ki, centilmen olaraq onu demək olmaz, amma bir çox hallarda gənclər bunu deyirdilər. Yəni, o içində olanı acığı çıxarılmaq üçün deyirdilər, evi yoxdur, sənə də qalmaz. Ay, Azər müəllim, belə bir söz var, deyir, başına gələn başmaqçı olar. Başınıza gəlib. Olub. Yəni, çox sağ olun. Davam edirik. Tofiq Quliyevin yaratdığı və bugün də sevə-sevə dinlədiyimiz nəhəng ən gözəl əsərlərdən biri, Sevgilim əsəridir. Yadımda kaldı gül cəmalı, canımı aldı şuh çalalı, odlara saldı yar xəyalım məni. İlk dəfə görmüşəm səni mən, sahildə sevgilim. O vaxtdan getməyir gözümdən, surətin ey gülüm, yadımda. Çamalım, canımı aldı şuh çalalım, otlara saldı ya hayalın beni. Yadımda kaldı gül çamalım, canımı aldı şuh çalalım, otlara saldı ya
ey alın beni. Biz gezen bahçada o seher esirdi külekler. Hiç olmaz Hüsnü'nle beraber etirdi çiçekler. Yadımda kaldı gül çamalım. Canımı aldı şu çalalım. Otlara saldı ya hayalın beni. Yadımda kaldı gül çamalım. Canımı aldı şu çalalım. Odlara saldı ya hayalın beni. Odlara saldı ya Alkışlarımız Amil Həsənoğlu için. Teşekkür Amil. O kadar kalbiden, o kadar yüreğden ifa edin bu mahnını. Minnettarıq. Buyur, buyur. Aslında bu mahnının tarix şəxsi çok büyüktü benim için. Aslında uşaq ikən bizim için əsr sevgi etrafı olan bir film idi. Rəşid Behbutov'un yarattığı güzel obraz ve Bəxtiyar. Mən şəxsən həmişə Bəxtiyar olmak istəmişəm. Bilmirəm niyə. Güzel. Məhz bu mahnı ifa olunandı həmişə bir filmdə baxandı uşaq ikən. Mən düşünürüm ki, mən nə vaxtsa da mən də Bəxtiyar olacağım. Və mənim də belə pərəstişkarlarım olacaq, xanım pərəstişkarlarım. Bəli. Filan. Və oradan gül atacağım öz tamaşaçlarıma. Və bu günləri biz yaşamışam. Orada da bir qız necə eləyirdi o filmdə? Çok öyle maraqlı. Hə, və orada öz sevgilisi, Saşanın məhəbbəti. O Bəxtiyar oldu, sən isə Amil oldu. Bəli. Və biz də çox sevinirik ki, sən varsan. Çox sağ ol, mən buradan təşəkkürümü bildirmək istəyirəm. Bilirsiniz ki, aranjımandan, musiqiçidən çox şey asılıdır. Və Tofiq Quliyev əgər yaracılığıdırsa, mütləq bura daha dolğun yanaşmalıdır. Mən buradan Emil Əfrasiyaba təşəkkür etmək istəyirəm. Onun müşahidəti ilə mən buna ifa eləmişəm. Çox sağ ol, Amil. Təşəkkür edirik. Amili alqışlarla yola salırıq. Elə mikrofonu ötürək zəhmət olmasa Rəşad bəyə. İstərdik onun bu mahnı ilə bağlı fikirlərini bir eşidək. Hər halda bu mahnı elə mahnıdır ki, ona biganə qalmaq olmur, Rəşad bəy. Bilirsiniz, təkcə bu mahnı yox. Ümumiyyətlə, Tofiq Quliyevin bütün mahnıları hitdir. Yəni, həm fəlsəfə nöqtəyi nəzərindən, həm yumorla yanaşırdı, həm simfonik musiqi yazırdı, həm virtuoz musiqi yazırdı, yəni instrumental musiqi yazırdı. Və mənə elə gəlir ki, ümumiyyətlə, bir söz var, tandem, yəni musiqiçi ilə bəstəkarla müğənninin tandemi. Bəli. Mənə elə gəlir, bu ideal alınıb. Rəşid Behbutov görkəmli sənətkardır, əlbəttə ki, amma mahnılardan, bəstəkardan da çox şey asıldı. Yəni, mənə elə gəlir ki, onun zirvəsi Tofiq Quliyevdir. Doğrudur. Və əlbəttə ki, ifa çox gözəl, həmişəki kimi. Amil yəni, çox peşəkar müğənnidir və heç şübhə altına da qoymadım yəni, bu ifanı. Tərz də öz tərzi olaraqdır. Yəni ki, təkrarlıqda belə bir qüsur yoxdur. Yəni ki, biz hamımız kimisə təkrarlayırıq. Bizim də öz kumirlarımız var, öz, necə deyim, əfsanəvi bəstəkarlar var, müğənnilər var ki, hansının ki biz yolunu davam edirik. Amma
Mənə gəlir ki, hər peşəkar musiqiçi, müğənni öz simasını ora daxil etməlidir. Və bugün biz gördük ki, Amil doğrudan da öz simasını göstərdi. Çox sağ olun. Rəşad müəllim, təbii ki, Rast qrupunun repertuarında da Tofiq Quliyevin əsərləri var. Biz biraz sonra qayıdacağıq bu mövzuya, amma mahnı ilə bağlı Elnarə xanımın fikri var. Mahnının tarixçəsini Tofiq Quliyev özü etiraf etmişdi. Aha. Deməli, film çəkilərkən rejissordan belə bir xahiş gəldi ki, bir bayağı mahnı olmalıdır. Çünki Baxtiyar cızığından çıxıb, artıq Aha. normal müğənnilik etmir. Aha. Tofiq Quliyevin, bir də Rəşid Behbudovun necə bayağı bir mahnısı ola bilərdi? Tamamilə doğrudur. Ancaq və ancaq filmdə ədabazlıq, hərəkətlər bunlar idi. Amma musiqi indiki cavanlara başa salmaq olmur ki, bu bayağıdır, bu bayağı deyil. Elnarə xanım, necə mükəmməl bir fakt söylədiniz. Çox sağ olun, nə gözəl. Pikə xanım, buyurun, sizin bu mahnı ilə bağlı düşüncələriniz. Mən Elnarə xanımın sözünü davam etmək istəyirəm. Bəli, bu tarixçədə mən də eşitmişdim Tofiq Quliyevin söhbətlərinin birində ki, bayağı elə bil... Filmin qəhrəmanının artıq səhnə həyatından uzaqlaşması, daha ucuz şöhrətə qaçması ilə bağlı bir bayağı musiqi yazılmaq təklif olunub Tofiq Quliyevə. Yəni bu insan o qədər necə deyim, savadlı, o qədər onun yazdığı hər misrada, hər intonasiyada o qədər böyük bir akademizm zövq var ki, mən bunları bir monoloq adlandırardım. Bunların hətta nəinki vokal partiyaları, vokal partiyalar arasında olan Sahib bəy yəqin mənim sözümü təsdiqlər bir instrumentalist olaraq. Çox çətin orada keçidlər var. Məsələ bu mahnının özündə də. Yəni o keçidlərin biri hətta olmasa, yəni olmasa artıq o Tofiq Quliyev bəlli pozulur. Yəni onu qurduğu o dramaturgiya pozulur. Yəni o qədər hər şey burada çox, o qədər harmonik tərəfin, melodik tərəfin bir-birinə uzlaşması, major minor dəyişiklikləri, rəngarəng muğam palitrası. Yəni bu mahnında o qədər zəngindir. Yəni orada nə isə orada bir düzgün etməsə həqiqətən bütün o dramaturgiya pozulmuş olur. Bu da bir daha bəstəkarın dahiliyini, böyük istedadını təsdiq edir. Nə gözəl. Siz Sahib bəylə yanaşı oturmuşsunuz və siz söhbət etdikcə ona da istinad etdiniz bəzi fikirlər də. İstəyirəm mövzunu Sahib bəylə də davam eləyək. Bilirsiniz, çox təəssüflər olsun ki, Tofiq Quliyev tar üçün əsər bəstələməyib. Amma inanın mənə ki, müasir tar ifaçılığı, yəni Hacı Məmmədovdan üzümüzə olan qədər, bu günə qədər elə gənc tarzən və yaxud peşəkar tarzən yoxdur ki, onun ifasında Tofiq Quliyevin əsərləri, mahnıları, hətta məşhur qaytağısı olmasın. Yəni tarzəzənlər repertuarında bilavasitə olaraq ən sıx səslənən əsərlərdən biridir. Həmin sənədə qalmazdı məhz Hacı Məmmədov, Çingiz Sadıqovla bir yerdə ifa eləmişlər və bugünə qədər də inanırız ki, yəni hər birimiz olaraq elə konsertimiz yoxdur ki, bizim orada Tofiq müəllimin əsəri səslənməsin. Yəni bu vaxt doğrudan da Pikə xanımın sözünə olaraq, yəni bəstəkarın dahiliyi, musiqinin gözəlliyi, birbaşa muğama hopmasından irəli gəlir ki, instrumental ifaçılarımız da ona çox gözəl, yüksək səviyyədə ifa edirlər. Təşəkkür edirik Sahib bəy. Çox sağ olun. Davam edir proqramımız əziz tamaşaçılar. Tofiq Quliyevin daha bir ritmik və illər keçsə də təravətini və obrazlı dildə ifadə etsək, dadını itirməyən mahnısı. Badamlı. Badamlı, nəşirim badamlı, dadı var badamlı, adı var dərdlərin, dərmanı belə su, dehanı axtar dolan bu dünyanı, hey! Badamlı, qazı var onunda, bazı var sezonu, yaz olur heyibçi, az olur çox olur, şöhrəti xoş sözü, söhbəti gəzir yeli onun şanı. Bəhbə nə gözəl suyu var bizim Azərbaycanım, dərmanı belə su, dəhanı axtar dolan
çıxır bana mı? Qol axır qolanda, su çıxır qayasan. Bal axır qarların darmanı məsum. Dəhanı axtar dolan bu dünyalı həy. Badamlı məzəli süfrələr, gözəli şüşəsi, qədəli əlbər. Gözəli çox olur, şöhrəti xoşsudur, söhbəti qəzirəli olur şanı. Bəbəbə gözə suyu var bizim o Azərbaycanlı. İç onu ürəyin, mələk qoy sərin olsun, ey. İç onu sən ürəyin, mələk qoy sərin olsun. İç onu ürəyin, mələk qoy sərin olsun, ey. Rast qrupu, əziz dostlar, gürültülü alqışlarınız lütfən Rast qrupu üçün. Və bu mahnının sözlərini bir qədər təhrif etsək, istəyirəm belə səsləndirim. Nə gözəl qrupu var bizim Azərbaycanın. Bravo, Rəşad bəy, o səhnədə ki, siz varsınız, orada bir möcüzə var. Təşəkkür edirik, İlhamiyyə xanım, minnətdarıq sizə, musiqiçilər. Süpersiz əziz dostlar və Badamlı mahnısına çox başqa, yeni və çox gözəl bir tərzdə yanaşdınız. Buyurun, eşidək sizi. Siz eşitdiniz artıq. Mahnını eşitdik. Həmişə olduğum kimi risk elədik. Fikirləriniz. Və belə Latin Amerika janrında bu mahnını yaratmaq istədik. Belə deyək də, bayaq dediyim kimi təbəssüm yaradan bir mahnıdır. Yəni ki, bizdə ümumiyyətlə, repertuarda belə mahnılar demək olar ki, yoxdur. Amma çox ifaçılara qulaq asarkən başa düşdüm ki, nəsə yeni bir tərz olmalıdır, yeni bir nəfəs olmalıdır və çalışdıq öz janımızda bunu təqdim edək. Necə alındı, tamışaçı bilərik. Təşəkkür. Madam ki, siz səhnədəsiniz, mən bu gözəlliyi, bu kompozisiyanı Rəşad bəy pozmaq istəmirəm. Elə buradaca gəlin qonaqlarımızla birlikdə söhbət eləyək. Bu mahnı ətrafında Seymur bəyin sözü var. Buyursun. Mən ümumiyyətlə Rəşad bəy bugün burada görəndə və işləndə ki, onlar bugün çıxış eləyəcəklər. Mənim üçün çox maraqlı idi. Görəsən, Rəşad bir müəllif kimi, onun həmişə öz münasibəti olur yaratdığı bir əsərə. Bizi bugün nə ilə təəccübləndirəcək? Mən bu mahnı, bu ifa, bu çıxış haqqında deyə bilərəm ki, Rəşad Tofiq müəllimin əsərindən ilhamlanıb, yeni bir əsər yaradıb. Tam səmimi deyirəm, Rəşadın ümumiyyətlə həmişə öz münasibəti olub və burada da öz münasibəti var və bu çox önəmlidir. Ümumiyyətlə, Tofiq müəllim həmişə deyirdi, əsl sənətkarın öz dəsti xətti, öz siması olmalıdır. Bu da sizə aiddir, Rəşad əlim. Əla, Elnarə xanım, buyurun. Əslində, bu günləri mənim eşitdiyim bu kompozisiya apardı məni 30-cu illərə Tofiq müəllimin özünün Moskvada olarkən caz ansamblda bizim Azərbaycan mahnılarını, xalq mahnılarını, rəqslərini, hətta o kafeyə gələn bəstəkarların ən məşhur melodiyalarını özününküləşdirərək caz kompozisiyası şəklində
ortaya koymak. Bak siz bunu devam edersiniz. Bravo. Elnare Hanım'a teşekkür. Könül Hanım buyurun. Ürəyiniz doludur bu ifadan sonra. Mən çox təbrik edirəm Rəşadı. Çox həqiqətən maraqlı yanaşmadı. Özünə məxsus yanaşmadı. Və sanki bir səhnədə Braziliyanın o istisini biz hiss elədik. Çünki bu Latin Amerika musiqisinin tamamilə Badamlı üzərindən versiyasıydı. Elnare Hanım'a tamamilə razıyam. Tofiq Quliyev o qədər açıq idi eksperimentlərə. Və onun, belə deyək, əlindən Qaya qrupusu içdi. Vagif Mustafazadə ilə çox mükəmməl bərabərlikləri oldu. O hər cür caz, foxtrot, istənilən Latin Amerika ritmləri və dünyanın bütün janrlarını Azərbaycan musiqisində tətbiqinə çox normal baxırdı, bəyənirdi və gəncləri, musiqiçiləri buna sövq edirdi, təşviq edirdi. Və Rəşad bu yolu davam edir. Mən təbrik edirəm Rəşadı. Gözəl, təşəkkür edirik. Azər bəy, buyurun. Mənim üçün bu mahnı yay mahnısıdır. Çünki həmişə isti olanda adam badamlı içmək istəyir. Ona görə belə bir xüsusi xatirələrim yoxdur mahnı ilə bağlı. Yay mahnısıdır mənim üçün. Əsas odur ki, mahnı çox uğurlu əllərdədir. Doğru mu? Bugünkü müasir zamanımızda çox etibarlı əllərdə və gözəl davam edir. Rast qrupu Rəşad Haşımov başda olmaqla bir daha xahiş edirəm. Onları gürültülü şəkildə alqışlayaq. Və bizim dəyərli musiqiçilərimizdən biri İskəndər müəllim buradadır. Mən bu alətə yaxın dura bilmərəm. Mənim icazəm yox, ixtiyarım yox, bu alətlə bağlı bilgim yox. Amma icazənizlə sadəcə bir elan edeyim. Əziz tamaşaçılar, xanımlar və cənablar, hansında daha səs gözəl səslənir? Tamam. Hər zaman musiqi davam edir. Bəxtiyar filmindən daha bir mahnı, dörd neftçinin sədaqətli dostluğunu əks etdirən dostluq mahnısı.
Ses Azerbaycan Doğma Nəğmələr layihəsindən dostlara çevrilmiş dörd gənc alqışlarınız, əziz dostlar. Əvəzxan Əzizov, Rəvan Qaçayev, Sabir Əliyev və Jozef Okpamen. Alqışlarımız bu gənclər üçün çox gözəl ifa elədilər. Necədir vəziyyət, Jozef? Salamlayıram. Harçasın. Sağ ol, biz də səni salamlayırıq. Qəşəy mahnıdır, deyilmi? Çox süper mahnı. Necə oldu bu mahnının ifası zamanı, bunun yazılışı zamanı? Hansı hisslər, hansı emosiyalar var idi? Dostluk hisslər, hamısı yaxşıdır, gözəl mahnılır. Hər şey yaxşıdır mahnılar. Əla, təşəkkür. Dostlar, buyurun. Təbii ki, bizə də çox xoş oldu. Belə böyük bəstəkarın, dahi bəstəkarımızın yaradıcılığında ifa eləmək. Dostlarıma uğurlar arzu edirəm və bizim hamımıza xoş oldu. Mənə gəlir ki, bir yerdə çıxış eləmək, bu gözəl mahnını ifa eləmək. Çox sağ olun. Minnətdarıq. Və davam eləyirik. Mənə elə gəlir, Elnarə xanım, dostluq haqqında bundan mükəmməl mahnı ola bilməzdi. Necə bilirsiniz? Mən yadıma düşür, bu film ekrana çıxanda. Mən inanırdım ki, onlar neftçilərdir. Bilirsiniz niyə? Çünki dahiyyənə bir seçim. Kvartet ola bilərdi, səsləri biri-birinə uyğunlaşdırıb oxutsunlar. Və bu olacaqdı peşəkar bir oxuma. Amma burada filmə diqqətlə baxsanız, hərəsinin öz tembri var oxuyanda. Həqiqətən deyilə bilirsən ki, bunlar dostlardır da, bunlar kvartetdir. Nadirin də fikirlərini maraqlı olaraq işitmək. Səs Azərbaycan iştirakçıları idi, yəqin ki, mənə daha yaxın oldu bu çıxış. Və onların arasında Sabir və Jozef dostlarımdır mənim. Sabirlə ta hələ öz Səs Azərbaycan vaxtından tanışam. Jozef nə isə sonradan tanış oldu. Möhtəşəm çıxış idi, təbrik edirəm uşaqları. Və mahnıya qalanda isə... Təşəkkür edirəm, çox sağ olun. Mahnıya qaldıqda isə... Mahnını mən uşaqlığımdan bəri o qədər çox sevirəm ki, hər dəfə dostlarımızla gəzəndə, tutaq ki, dörd dostluq, hər dəfə gəzəndə mütləq şəkildə edir ki, bu mahnını oxumalıyıq. Hətta üç nəfər olanda üç dost, üç ürək eləyib bu mahnını oxuyurduq, mütləq oxumalıyıq. Bax, bu hitdir. Bu hit mahnı deməkdir. Əziz tamaşaçılar, proqramımızın daha bir özəlliyi var. Biz istəyirik ki, bizi seyr eləyən tamaşaçılarımıza da verilişimizdən bir hədiyyə xatirəsi təqdim eləyək və buna görə sual səsləndirəcəm. Bu sual səslənən andan İctimai Televiziyanın Facebook səhifəsində post kimi paylaşılacaq. Səhifəyə daxil olun və bu postun altından doğru bildiyiniz cavabı yazın. Doğru cavab yazanlar arasından canlı efirdə təsadüfi seçimlə bir nəfər qalib gələcək və hər zaman musiqi layihəsi adından həmin kəs bizdən hədiyə qazanacaq. Hədiyə isə gördüyünüz bu qramofon və Tofiq Quliyevin əsərlərindən ibarət olan val olacaq ki, onu bu qramofonda səsləndirəcəksiniz. İndi isə diqqətli olun, mən sualı səsləndirirəm. Tofiq Quliyev sözləri Mirzə Ələkbər Sabirə aid məktəbli mahnısını neçə yaşında yazıb? Əziz tamaşaçılar, Tofiq Quliyevin daha bir sevimli və ölməz əsəri Məhəbbət Çırağı adlanır. Gözəl həyat səndən duyan ürəkdir, mənim eşqim ən zərif bir çiçəkdir. Solmaz qardan, yağışdan, keçər qayadan, daşdan, solar səhvdir baxışdan. Gözəl həyat sevən duyan ürəkdir, mənim eşqim mən zərif bir çiçəkdir. Solmaz qardan, yağışdan, keçər qayadan, daşdan, solar sərt bir baxışdan. Bir xoş sözdən bütün aləm dəyişər, acı sözdən saçlarıma dəm düşər. Like
çalışır. Kainata sevgisinden danışır. Mehmetle doldum, güzellikle yoruldum. Yolunda ışık oldum. Güzel hayat seven duyan yürekti. Benim işkim en zarif bir çiçekti. Solmaz kardalı yağıştan, geçer kayadan baştan. Solar sert bir bağ. Aslanova, bravo Humay, teşekkür ederik. Bu yerde rahmetli Nesibə xanımın sözünde yada düşür. Adı deyən bir sənin için el çalın, vur. Çok sağ ol, Mehtara. Bravo, bravo. Çok sağ olun. Buyurun Humay. Mahnı çok da şeytin mahnı değil ama burada o kadar bu necə deyim əhval ruhiyyəni tutmaq lazımdır. Bəstəkarın hansı hissləri ötürüb mahnıya onu ifa etmək çox çətindir. Əslində bilmirəm bacardım ya yox. Çalışırdım ama. Bacardı mı? Məncə o əhvalı tam ötürə bildi. Çox sağ olun. Biz minnətdarıq sizə. Təşəkkürümüzü bildiririk Humay xanımı alqışlarla yola salıb biz isə söhbətlərimizə davam eləyəcəyik. Ay, könül neysə yada düşdü. Buyur könül. Deyirəm, öz-özümə fikirləşirəm ki, Azərbaycan kino musiqisi içərisində, kinoları içərisində Tofiq Quliyev musiqisi olmasaydı nə qədər böyük bir boşluq ola bilərdi. Bəli, baxın, nə bəli. Qədər filmlərimizə bu insan musiqi yazıbdı. Sırf Qaynana filminə gələndə isə orada çox qüdrətli obrazlar var, sənətkarlar çalışıb. Nəsibə xanım Zeynalovanı görürük orada, orada Fuad Poladovun obrazı var, mühtəşəm aktyor oyunu var, hamısı bir-birindən gözəldir. Amma bu obrazların içərisində bir dənə də obraz var, bu məhz Tofiq Quliyevin musiqisidir. Sanki o, bu filmə əlavə bir obrazdır və son dərəcə gözəldir. Bir şey demək istəyirəm ki, Tofiq Quliyev bu filmdə Flora xanımın mühtəşəm vokalından istifadə edib. O obrazları xatırlısı Zərifə xanımın səsini Flora xanım ifa edirdi və çox son dərəcə mühtəşəm bir vokal eşidirdik burada. Və bugün də Humay xanım bizim üçün bu mahnı tamam bir başqa bir formada ifa elədi. Əslində bu mahnılar yaşamalıdır, yeni ifaçılarını qazanmalıdır və hətta mən deyərdim ki, eksperimental formalarını qazanmalıdır. Gözəl. Seymur bəy, buyurun. Mən Könül xanımın fikrini davam etmək istərdim kinoya yazılan musiqilər barədə. Bəzi filmlər var ki, aktyor üstünlük təşkil edir. Bəzi filmlər var ki, rejissorun dəsti xətti üstünlük təşkil edir. Bəzi filmlər var, bəstəkarın üstünlüyünü biz hiss edirik bu filmdə. Bu musiqini, mahnıları və Könül xanım demişkən, bir obraz kimi, bir sürət kimi bu film ərzində gedir. Və Tofiq müəllim hansı filmə, hansı tamaşıya musiqi yazıbsa, bu əsərin müəllifi kimi, sahafdır, necə deyilir? Həm müəllif. Həm müəllif. Həm, yəni onun, mən çox özür istəyirəm, Seymur bəy. Yəni elə bil, illüstrasiya xarakteri daşımır da, yəni bəli, bəli, bəli. Filmlərdə o musiqi, yəni o musiqinin birbaşa dramaturji yəni, xəttindən müdaxilə edir, yəni bəstəkar. Bu çox nadir hallarda. Yəni, çox nadir hallarda. Hər bəstəkara müəssər olmur. Bəstəkar vəkil sadəcə filmi müşahidə edən illüstrasiya musiqi yazır. Amma Tofiq Quliyev həm müəllif olaraq, yəni həm müəllif olaraq o birbaşa, yəni bax o filmin bütün o dramaturji xəttində çox yaxından iştirak edən bir bəstəkar. Bu çox önəmli göstəricidir. O da onun özəl və orijinal keyfiyyətlərindən biridir Tofiq Quliyevin.
Ümumiyyətlə, bu kino rejissorları haqqında danışanda o çox müsahibələrin birində vurğulayırdı ki, mən kinoya gəlməyə, kinoya musiqi yazmağımın ən böyük və başlıca səbəbkarı mənim yaxın dostum, görkəmli bizim rejissorumuz Həsən Seyidbəyli. Həsən Seyidbəylinin bütün filmlərinə musiqi Tofiq Quliyev yazıb, yalnız bir filmdən istisna olmaqla, bu da bizim Cəbiş müəllim. Bizim Cəbiş müəllimin filminin bəstəkarı Emin Sabitoğludur. Bəli. Çox sağ olun, Seymur. Təşəkkür edirik. Bir məqamı söyləyək, İctimai Televiziya artıq 2 ildir ki, ard-arda yeni il karnavallarını, gecələrini, o Mavi Işıq adı altında təqdim etdiyimiz gecələri məhz bu mahnının ifası ilə başlayır. Bütün aparıcıların bir mahnısı var, bəlli bir mahnı və 2 ildir ki, biz bu ənənəyə sadəyik. Tofiq Quliyev burada da bizim əlimizdən tutur, ruhu şad olsun. Və bundan da başqa daha bir maraqlı fakt, əziz tamaşaçılar. Bu fakt nədən ibarətdir? Bir neçə il əvvəl əfsanəvi Boniyem qrupu Bakıya səfər etmişdi. Qastroldaydılar burada və bilirsiniz ki, Qaynana filmində də məşhur Sani mahnısı ifa olunur. Və Boniyemin solistlərindən birinə deyirlər ki, siz bilirsinizmi ki, Azərbaycanın ən məşhur filmlərindən birində sizin, məhz bizim müxbir bu sualı verir ki, məhz sizin mahnınız ifa olunur. Onlar heyrət içində bu sualı qarşılayırlar və sonra bunu göstərirlər həmin o Boniyem qrupunun solistinə və siz təsəvvür edin, o inanılmaz bir heyrətlə, təəccüblə bunu qarşılayır. Bax, budur bizim musiqimizin, kinomuzun qüdrəti. Əziz tamaşaçılar, budur böyük bəstəkarın qüdrəti. Biz sizin hər birinizə dərin təşəkkürümüzü bildiririk. Bugün, bu mükəmməl axşamda bizimlə bərabər olduğunuz üçün bu alqış sədası sizin özünüz üçün gəlsin. Bəli, əziz tamaşaçılar, Tofiq Quliyevin şəxsiyyəti, mahnıları haqqında danışmaq üçün bir onluq yetməz. Bu çox azdır. Tofiq Quliyev nəinki Azərbaycan musiqisində, kinematografında da ölməz bir iz yaradıb. Və vakalçıların üzərinə düşən odur ki, onlar oxusunlar, nəsildən nəsilə ötürsünlər. Biz televiziya işçiləri də hazırlayıb bu proqramları sizə sevinclə təqdim eləyək. Və gəlin, bu ifadəni unutmayaq. Təki musiqi olsun, yaşasın musiqi, hər zaman musiqi. Musiqi.